Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov növbəti səyyar qəbul görüşünü Sumqayıt şəhər Nəriman Nərimanov adına mədəniyyət mərkəzində keçirib. Görüşdə şəhər icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə, müəssisə, təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Qəbulda şəhər rəhbəri Zakir Fərəcov bildirib ki, regionların sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hərtərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən quruma işləri görülüb. Bu illərdə regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramlarının uğurla icrası nəticəsində ölkənin makroiqtisadi göstəricilərində şəhərimizin xüsusi çəkisi yüksəlib, istehsal və emal müəssisələrinin fəaliyyətinin bərpası və genişləndirilməsi, iqtisadi və sosial-mədəni infrastruktur obyektlərinin yenidən qurulması istiqamətində uğurlu nəticələr qazanılıb. Şəhər rəhbəri qeyd edib ki, ilin əvvəlindən Azərbaycan iqtisadiyyatında baş vermiş müsbət dəyişikliklər ölkəmizin iqtisadi potensialının gücləndirilməsində, sosial infrastruktur layihələrinin həyata keçirilməsində, insanların rifah halının daha da yaxşılaşdırılmasında mühüm rol olub. Diqqətə çatdırılıb ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində tədbirlər planına uyğun olaraq addımlar atılır. Şəhər rəhbəri ilə görüşən sakinlər Sumqayıtda həyata keçirilən abadlıq quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Onların müraciətlərinə xüsusi diqqətlə yanaşıldığına görə Prezident İlham Əliyevə öz minnətdarlıqlarını bildirdilər. Görüşdə sakinlər tərəfindən məhəllə daxili yolların asfaltlanması, dam örtüklərinin vurulması, həyətlərdə nümunəvi məhəllələrin yaradılması və digər məsələlər səsləndirilib. Qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudratov, Şəmsistan Fikriyyətli, Elbrus İsmayılov, Dünya TV.